Həyatımızdan, tariximizdən parlaq işıq solağı kimi keçən möhtəşəm 44 gün. Nələri dəyişmədi ki şuurumuzda? Həyata baxışımızı da dəyişdi, vətən sevgimizin gücünü, həmrəyliyimizin miqyasını da. Qocamızı, cavanımızı, körpələrimizi də dəyişdi. Silaha sarılanlar gecəni gündüzə qatıb ön cəbhədə can qoyanda, qələmə sarılanlar arxa cəbhədən qalaq-qalaq zəfər soraqlı məktublar ünvanladılar. Ta zəfər sabahına çatana dək nə silahlar susdu, nə də qələmlər. Və bu minvalla hər kağız parçası bir unudulmaz görüşə vəsilə oldu. Salam ata, necəsən? Sizləri Türkiyədən yazıyorum. Salam əsgər. Biz sizi heç vaxt unutmayacağım. Heydər 92-ci ilin noyabrında müharibəyə getdi. 93-cü ilin fevralın 25-ci şəhid oldu. Füzulun Qaraxanbəyli kəndində. Şimdi dedi ki, mama gəl bir məktub yazar ki, yəni bir əsgərə inşallah bu məktub hansı əsgərə getsə, sağ salamat gəlib məni tapar. Yəqin ki, torpaqlarımız anlar. Biz o torpaqlara gedərik. Mülklərin bir sözü var. Onlar həmişə deyirlər ki, döyüşü tək ordu yox, xalq aparır. Bizə xalqdan dəstək gəlirdi, həm mənəvi, həm psixoloji, həm maddi cəhətdən. Elə bu vaxtlardan, kiçik uşaqlardan bizə gələn məktublar əlimizə keçdi. Və mənim də qismətimə Öfsanda yaşayan Hüseyin adlı 7 yaşlı bir uşağın məktubu keçdi. Mən məktubu oxuduqda çox təsirləndim. Çünki həmin uşağın əmisi 93-cü ildə məhz elə bu Füzuli uğrunda gedən döyüşlərdə şəhid olmuşdu. Allah ona və şəhidlərimizə rəhmət eləsin. Mənim arzum idi ki, o uşağı həmən bu ərazilərə gətirim Füzuli ərazisinə və özün arzu etdiyi kimi, əmsinin şəhid olduğu torpaqlarda onunla bir yerdə görüşək. İnşallah mən də öz adımdan və hərbi dostlarımın adından o uşağa simvolik olaraq bir hədiyə bəxş edəcəm. Niyyətləri azıqələrə aldıq və yollandıq cəbhəyə. Cəbhə isə istiqamət olaraq Tapqaraqoyunlu istiqamətinə, Tərtər tərəf istiqamətinə getdi. Cəbhədə olan əsgərlərimiz var idi və həmin məktubu təqdim etdik, həmçində azıqələri təqdim etdik. Məktubu ilk dəfə mənəmə götürəndə özüm təəccüb hissi keçirdim. Mənim keçirdiyim təəccüb hissini də əsgərlərimiz də keçirdi. Onlar hər zaman yemək yeyirlər. Şirniyyat isə xoşbəxtlik gətirir və onların çox şirniyyat yemək imkanı yoxdur. Mən əsgərləri görmək üçün ora getmək istəyirəm. Onlara çoxlu xoşbəxtlik arzulayıram. Bu
Burada Braziliyada Azərbaycan haqqında çox mənfi informasiyalar mövcud idi. Onu daim ixtişaşlar baş verən narahat bir ölkə kimi tanıyırdılar. Təbii ki, ermənilərin sayəsində və mən dostlarımın, ailəmin etirazına baxmayaraq Azərbaycana getdim və orada olduğum bir ay müddətində bunların tam əksini gördüm. Təsəvvür etdiyimdən də yaxşı idi. Vətənimə geri dönəndən sonra fəal olmaq qərarına gəldim. Söz verdim ki, mövcud fikri dəyişəcəm. Bunu bacardım. Braziliya Azərbaycan arasında yəni uzun bir yol var. Bu qədər səsimizin geniş yayılması, 44 günlük vətən müharibəsindən Marlona gedib xəbər çatması, Marlonun müharibədə olan əsgərlərimizi düşünməsi, diqqəti təsirli bir hal idi. Müharibənin qızğın vaxtları idi. Bir payız sabahı Bakının 141 saylı məktəbindən 4 nəfər şagird ön cəbhəyə sevgi dolu məktub ünvanladı. Bu məktubun sətirləri eyni hərbi hissədən olan hərbiçilərin yaddaşında böyük iz qoydu. Salam əsgər, sən bizə qələbə sevincini qismət elədin. Allah qorusun səni. Bilmirəm siz orada bombaların səsində necə durursunuz. Siz igid əsgərlərsiniz. Ona görə də mən sizinlə fəxr edirəm və təşəkkürlərimi bildirmək istəyirəm. Bugün bir başqa sevinclə yazıram. Çünki bugün Şuşanı aldıq. Bunun üçün sizə çox sağ olun demək istəyirəm. Qələbə mübarək olsun. Allaha əmanət olun. Əsgərlərə məktub yazdım ki, onlar sevinsinlər. Onlara demək istəyirəm ki, salam əsgər. Onlar yaddarından çıxartmasınlar ki, biz onları çox sevirik, onlarla qürur duyuruq. Əsgərə məktub yazdım ki, müharibə qutaranda gəlib məni tapsın, görüşək. Əsgərlərimiz torpaqlarımızı qoruyurlar, onları işğaldan azad edirlər. Onun üçün onlara təşəkkür etmək istəyirəm. Müharibə qızğın vaxtlarında Cəbrayıl istiqamətində məktublar gəldi və bu məktubları hamıya verirdilər. Gözəl bir şəkil çəkib, şəkildə qeyd edib, əsgərdir Laləzar Günəş, yəni bizim doğma Qarabağa. Qaydışımız bizim əsgərimizin ayağının ləpirində bitən lalələr və günəşin doğması mənası verir. Döyüş gedən zaman hər şeyimiz var idi. Ancaq bizə ən vacib olan mənəvi dəstək idi. Və o mənəvi dəstəyi mən şəxsən o məktubdan aldım və bildim ki, bizim xalqımız bizim arxamızdadır, bizə güvənir. Məktub bir sətri mənim alağımı çəkdi. Qarabağı azad etdiyiniz üçün təşəkkür edirik sizə. Mənim üçün xoş oldu, qürur verici oldu. Mən buna inanıram ki, inşallah bir günləri əsgərlərlə görüşmək bizə qismət olacaq. Məriyyəm, bu şəkildə kimi təsəvvürləmişsən, kimi çəkmişsən? Əsgər. Yəni, məni çəkmişsən də? Hə. Yusiflə bir yerdə öz hərbi hissəmizdə bayrağımızı səməyə qaldırdıq. Çox xoş təəssürat yarandı və mənim heç bir zaman yadımdan çıxmaz və düşünürəm ki, Yusifin də heç bir zaman yadımdan çıxmaz. Mən sənin məktubunu alandan sonra fəxr hissi duydum ki, bizim hətta orta məktəb şagirdləri bizə dəstək olurlar. Günlük vətən müharibəsinin məhz mənim hərbi xidmət dövrümə təsadüf elədiyinə görə qürur duyuram. Çox fəxr hissə keçirirəm. Ən son döyüşdüyümüz Xocavənd rayonunun hal-hazırda bizim olduğumuz
Hadrut qəsəbəsində məhz Müdafiə Nazirliyinin xətti ilə cənab Polkovnik Abdullah Qurbaninin bizə gətirdiyi sovqatlar, hədiyələr məhz Türkiyəli qardaşlarımızdan idi. Ömrümün axına qədər saxlayacağım bir hədiyədir bu mənim üçün. Həmin uşaqların anaları bizim üçün toxuyublar. Kardeş dediğimiz Can Azerbaycan'ın kahraman askerlerine destek olmak için onların yanında olduğumuzu dile getirmek için öğrencilerimle Milli Eğitim Müdürlüğümüzün de desteğiyle mektupları yazdık. Türkiye'de bulunan Azerbaycan Konsolosluğu ve Azerbaycan Milli Savunma Bakanlığı yetkililerinin aracılığı ile mektuplarımız Azerbaycan askerlerine ulaştı. Hediye paketi aslında biz gördük ki, həmin məktublar bizim için Türkiye'den, məhz Samsun şəhərindən gəlib. Məhz məktəblilər özleri bizim için məktub yazdılar. Bu, unudulmaz bir anıydı bizim için. Sevgili asker abilerim, ben Kocatepe İlkokulu 2C sınıfı Saadet Tığlığı'nın öğrencisi Zeynep Kaya. Size gönderdiğimiz küçük hediyeler umarım yüzünüzde küçük bir tebessüm oluşturmuştur. Merhaba asker abim, ben Melisa Sari. Sizlere Türkiye'den yazıyorum. Türkiye'nin Karadeniz bölgesinden, Samsun'dan kucak dolusu sevgilerimi gönderiyorum. Ben Asya Bahar Konaçoğlu, 7 yaşındayım. Her zaman yanınızdayız. Allah yardımcınız olsun. Türkiye'den selamlar. Azerbaycan halkını seviyoruz. Kalbimiz, dualarımız hep sizinle. Türkiye her zaman yanınızda. Allah'a emanet olun. İki devlet, tek millet, Türkiye Can Azerbaycan. Mən həmin şagirdlərlə canlı görüşə bilməsəm də, biz Türkiyə ilə görüntülü əlaqə saxladıq. Mən həmin şagirdlərlə danışdım. Merhaba çocuklar. Geçmiş olsun. Çok teşekkür ederim. Nasılsın? İyiyim. Siz nasılsınız? Ben de iyiyim. Sizi gördüm, çok daha iyi oldum. Ben hep söylüyorum, Türk askeri gittiği her yere merhametiyle savaş için değil, barış için giderler. Siz de orada barış için vardınız. Sizi tekrar tekrar kutluyorum. Bizlerin Türk-Azerbaycan kardeşliğinden gurur duyuyoruz. Türkiye'nin bizim yanımızda olması bizim için fəxriydi. Fəxr edirdik ki, onlar bizi unutmurlar, onlar her zaman bizim yanımızdadırlar. Ve ben düşünürüm ki, biz o mektubu yazan həmin şagirdler büyüyüb, özleri gelecekler bu torpaqlara, Qarabağın gözelliğini, hal-hazırda olduğumuz Xocavənd rayonunun Hadrut qəsəbəsini, Şuşanı, Ağdamı, tüm Qarabağ ərazisini onlar öz gözleriyle görəcəklər. Ve onlar həqiqətən başa düşəcəklər ki, bu torpaqlar uğrunda döyüşməyə dəyərdir. Hadrutun en yüksek noktasıdır. Ve ben Qalib Azerbaycan ordusunun nümayəndəsi kimi, əsgəri kimi fəxrlə ve gururla burada dayanıp Türkiye'li soydaşlarımıza, xüsusilə də həmin məktubları, hədiyələri bizə göndərən Samsunlu şagirdlərə ve şagirdlərin müəlliməsinə çok teşekkür ederim. Onlara bildirmek istəyirəm ki, Qarabağ bizimdir, Qarabağ Azerbaycandır. Salam Azərbaycanın şücayətli, fədakar və məğrur əsgəri. Ümid edirəm ki, yaxşısan. Özünə inamı heç vaxt itirmə. Mən sizə inanıram. Daim iradəli və güclü ol. Sən hər şeyin öhdəsindən gəlməyə qadirsən. Seçdiyin bu yolda sənə nə qədər təşəkkür etsək azdır. Bu günümüzü və sabahımızı sizə borcluyuq.
318 sayılı tam orta məktəbin 10-cu sinif şagirdiyəm. Birinci Qarabağ müharibəsini görməmişdim və ikinci Qarabağ müharibəsi zamanı şəhid olan oğulların çəkdiyi əziyyətlər, onların qəhrəmanlığı, şücayəti məndə yəni, vətənpərvərlik hissini oyatdı. Bu dönəmdə ağlıma belə bir fikir gəldi ki, məktubda yazım, göndərim. Biz Füzuli rayonunda döyüşdəydik bu zaman. İlkin olaraq döyüşlərimizi oradan aparırdıq. Bu vaxtı həmən bu orta məktəb uşaqlarına bizə məktublar gəlirdi. Və həqiqətən bu məktubu biz açıb oxuyanda özümüzdə bir ruh yüksəliyi hiss edirdik ki, gənclərimiz bizi yaddan çıxartmırlar. Bu məktubu yazarkən də daha çox fikirləşdiyim o idi ki, görəsən bu hansı əsgərə gedib çatacaq, ona necə təsir edəcəkdi və çox istərdim ki, məktubu oxuyan əsgərə görüşüm. Müharibə bitdikdən sonra belə bir xəbər gəldi ki, mənim məktubum Ceyhun müəllimə gedib çatmışdır. Siz inanırsınız, mən hələ də o məktubu özlərimdə saxlamışam. Allaha müşkür ki, biz öz hərbi hissəmizdəyik. Birinci arzumda olmuşdu ki, mən sağ-salamat inşallah qaydanda həmən o orta məktəb şagirdi Nəzirin xanımı öz hərbi hissəmizə dəvət edəcək. Ceyhun müəllimlə görüşüm bitdikdən sonra o mənə bayraq bağışladı ki, bunu evinin gözəl bir güşəsində ömürlük Qarabağdan yadigar saxla və mən də bu bayrağı alarkən çox qürurlandım, çox fərəh hissi keçirdim və mən onu bir ömür boyu Qarabağdan yadigar olaraq özümdə saxlayacağım. Bakıdan Cəlilabada, nənəsi ilə qonaq gedəndə görərdi Hüseyin. Qonşuluqda yaşayırdı Füzuli. Və Hüseyinlə hər dəfə küçədə rastlaşanda mehribanlıqla hal-əhval tutar, taytuşu kimi söhbətləşərdi. Sonra müharibə başladı. Bir gün Hüseyin eşitdi ki, Füzuli də cəbhəyə yollanıb və növbəti dəfə Cəlilabada qonaq gedəndə sevimli dostunu görə bilmədi. Nə hərbi çağırış gəlmişdi buna, nə də bir söz deyilmişdi. Mənə zəng elədi ki, atam, biz gedirik inşallah, mənə xeyir dua vericinə. Gəldim görüşünə, baxdı mənim üzümə, o sima heç vaxt mənim gözümün qabağından getməz. Baxışına baxanda bir-birimizlə nə söz danışdıq, nə bir şey elədi. Amma mənim üzümə baxır, gözləri dolmuşdu. Dedi, mən elə bir hərəkət eləyəcəm, elə bir özümə yol seçmişəm ki, o yol mənim yolumdur, o seçdiyim yoldur. Ayrılığı çətindir, dözümlüdür, amma şəhidliyin zirvəsi ən böyükdür. Allah da onlara ən böyük zirvəni qismət eləyib. Çoxlu şəhidlər oldu, onlar Qarabağa görə canlarından keçsinlər. Hüseyin Füzulinin şəhidliyini eşidəndə Hüseyinə çox təsir elədi. Ağladı Hüseyin. Gördü, gəldi, şəhid çəkdi. Bax, dedi, dedim, nədir bu? Dedim, nənə Füzulinin qəbrini çəkmişəm. Doğrudan nəsə o qədər mənə təsir elədi. Dedi, nənə, mən Füzuliyə məktub yazmaq istəyirəm. Şəhət Füzuli
hissi heç vaxt unutmayacaq. Mən böyüyəndə polkovnik olacam. Böyüyəndə bütün düşmənləri məhv edəcəm. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah sənə rəhmət eləsin. Süleymanlı şey. Marağım o qədər artdı ki, dedim bu uşaq kimdirsə axtarıb tapacağam. Və həmdullahiyyə ki, o gün bu gün imiş. O balamızı da həmdullahiyyə tapdıq. Əsil vətənpərvər, əsil vətəninə layiqli övlad. O ki, yazmışsan ki, mən böyüyəndə bütün düşmənləri məhv edəcəm. Arzuların inşallah gerçək olacaq. Qarabağdan bu gün zəfər bayrağımız heç vaxt yerdə qalmayacaq. Axıdılan qanlarımız məhv elədi düşmənləri. Dastan yazdı şanlı ordu. Baxın görün 30 ildə neçə oğlu şəhid oldu. Sən çox istəyirəm. Evimizə dönəcəyin günü böyük səbirsizliklə gözləyirəm. Sən mənim qəhrəman atamsın, səninlə qürur duyuram. Sənə söz verdiyim kimi, böyüyəndə sənin kimi vətənpərvər olacam. Ürəyim atam, sən Şuşanı alan kişisən. Hərbiçi əmlərə salam göndərirəm. Bakının bir çox məktəblərindən bizə məktublar gəlirdi. Dədim. O məktubu yazdım ki, yəni atam tez gerdinsin. Atam mənə müharibəyə gedəndə dedi ki, dərslərini yaxşı oxu, bir dənə dördün olmasın və evin kişisənsən. Xocabəndin Böyük Mehtaqlar kəndində idik. Bizim döyüş yoldaşımız Mahir Mehdi Faiq gətirdi ki, bəs sənə evdən məktub gəlib. Burada gəlirdim, uşaq qaza-qaza gəldi, dedi ki, buna atama verərsiniz. Oxudum, biraz qürurlandım, həqiqətən. Hansı cümləsi məni daha çox təəccübləndirdi? Ata, sən Şuşanı alan kişisən. Baş. Azad olunmasında iştirak etdiyim bütün Qarabağda, öz oğlunu orada sərbəst şəkildə gəzəcəm. Orada yaşadığım çətinlikləri, sevincləri, məktubu aldığım yerləri öz oğluma danışacağım. Hər görüşdən bizə bir xatirə qalır. Sevə-sevə bölüşəcəyimiz, bir ömür boyu xatırlayacağımız, xatırladıqca üzümüzü güldürəcək bir xatirə. Bir də bu xatirənin yanında o görüşdən sübut, məktublar, hədiyyələr, fotolar yadigar qalarsa, gözəl olar, deyilmi? Hə, bax bu görüş məhz o görüşlərdən idi. Məktublu, şəkilli, şirin xatirəli və bir ömürlük əbədi.